Murad İlqaroğlu Rəsulov hələ uşaq yaşlarından torpağa, vətənə bağlı qayğıkeş və məsuliyyətli idi. Bütün bu keyfiyyətlər onun gələcəkdə hərbiçi olacağından xəbər verirdi. Uşaqlar adətən əyləncələrini yaşlarına uyğun seçirlər. Kimisi kitab oxumağa, kimisi futbola baxmağa maraq göstərir. Muradın əyləncələri isə fərqli idi. Həmişə ulduzlar toplayırdı. Oyuncaq tapançalar diqqətini çəkirdi. Sanki onun peşəsi elə o zamandan seçilmişdi. Murad Rəsulov gözlənildiyi kimi peşəkar zabit olur. Vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlıda keçirilən əməliyyatlarda igidliyi ilə seçilir. O, Ermənistan silahlı qüvvələrinin Kəlbəcər və Laçın rayonları istiqamətində törətdikləri təxribatın qarşısının alınmasında iştirak edir. Ötən ilin sentyabr ayında isə lokal xarakterli antiterror tədbirlərində qəhrəmancasına şəhid olur. Torpaqlarımızı düşmən tapdağından təmizlədilər. Bizim qeyrət və namus simvoludur bizim şəhid oğullarımız. Bacım oğlu da 44 günlük müharibədə şəhid oldu. Murad sanki elə bir xəyalın qisasını almaq istəyirdi nəyisə. Belə ikimiz bir, onlar çox istəyirlər bir-birlərini uşaqlıqdan bir yerdə böyümüşdülər. Mən özüm də istəyərdim ki, əsgərliyimi bütün azad olmuş ərazilərimizdə, torpaqlarımızda öz vəzifə borcumu yerinə yetirim. Bunu özümə şərəf bilirəm. 22 yaşında şəhidlik zirvəsinə ucalan Murad Rəsulov göstərdiyi şücaətlərə görə Qubadlının azad olunmasına görə vətən uğrunda igidliyə görə medalları ilə və 3-cü dərəcəli Rəşadət ordeni ilə təltif olunub. Elnur Teymurov, Elçin Qurbanov, Rəşidə Zülfüqarova, ASTV Xəbər.